Salam dostlar, kanalımıza hoş geldiniz. Məşhur aparıcı Tolik, müğənni Şəbnəm Tovuzlu ilə birlikdə gözəl bir video çəkərək paylaşdılar. Tarix Əliyevin bağ evinə qonaq gələn Şəbnəm Tovuzlu birlikdə çəkdikləri videonu sosial şəbəkədə paylaşdılar. Şəbnəm Tovuzlu oğlu ilə çətin anlar yaşayıb. İndi o görüntüləri videonu sizlər üçün təqdim edirik. Buyurun izləyin dostlar. Videoda çəkirəm. Videoda? Hə. Əlişkə gəlib bağa baxın, mən girə bilmirəm, bu vaxtı maşalla girib. Bax, cindir, anası kimi qorxacaq döyür ama. Düz anası qorxacaq döyür ama yenə də. Ora qoy, hə. İstərəm. Baba, kibli kebab kibli yer. Gələr. Əli, gəl gedək əli, bəsdir də. Gəl bura, sonra gələn, sonra gələn, gəl. Kurban olun, kurban olun. Ana sənə kurban, gəl çıx. Yenə çimərik, gəl bura.